aylardır ehtiramla məşq eləyirik Hicaz qrupu ilə və bir məsuliyyətli işdir. Çox sağ olun, gəldiyinizə görə təşəkkür edirəm hər birinizə. Müraciət xanım qeyd elədi ki, artıq 4 ay yaxındır ki, məşqlərimiz davam edir. Ehtiramla ilk addım atırıq, ona görə ki, ehtiram mənim ən sevimli deyərdim sənətkarımdır. Bu cavan yaşında, cavan yaşında tamaşaçıların sevgisini qazanmaq, tamaşaçıları, xalqımız demək olar ki, ehtiramı çox sevir. Ona görə də ilklərə elə həməşə çalışacaq ki, bir yerdə necə deyirlər, ilklərə addım atır. Biz konsertlərdə çox oxumuşuq, duet oxumuşuq bir yerdə konsertlərdə. Təbii ki, mənimiz də böyük bir şərəfdir ki, Nəsir xanımca bir sənətkarla eyni səhnədə bir konsertdə ifa eləmək. Təklif kimdən gəldi? Təklif kimdən gəldi? Təklif ümumiyyətən təklif elədək də. Tam dəqiq deyil necə oldu, amma yəni işin gedişat elə belə gətirdi ki, elə belə olmalıdır. Bugün xeyli sənətçilər də gəldi, Rəyaq xan da qeyd edən yollar ki, bugün tədbirə gəldi. Çox sağ olsunlar, gələn sənətçi dostlarımıza təşəkkürümü bildirirəm. Var olsunlar ki, bizi tək qoymadılar. İstədilər, gəldilər, çox sağ olsunlar, var olsunlar. Ümumiyyətlə, Ramiz Rövşən yaradıcılığı zəngindir. Müraciət eləyəndə ümumiyyətlə nə hisslər keçirdiniz? Ağırdımı, yəni çətinlik var? Çox məsuliyyət var. Mən onu qeyd eləyim, Məməşə də qeyd eləyirəm ki, Ramiz Rövşən yaradıcılığının oxuduqca, ifa etdikcə insan saflaşır, insan təmizlənir, daxilən və köhlənir elə bir ruhlar dünyasına. Həqiqətən də məndə elədir. Mənəviyyatımız, deyərdim, təmizlənir. Ona görə belə sənətkar şairlərimiz çox azdır. Ona görə də o sənətkar insanları qorumaq lazımdır və sevmək lazımdır.